İranda Molla rejiminin siyasi təqiblərindən və əsassız qərarlarından cana doyan əhali indi mavi yanacaqla sınağa çəkilir. Ölkənin müxtəlif bölgələrində qazın verilməsində yaranan fasilələr sakinləri daha da qəzəbləndirib. Ən gərgin vəziyyət Türbət Cam şəhərində yaranıb. Əhali qazın kəsilməsinə görə çəkdiyi əziyyəti divarlara zalim rejimə qarşı Qəddar Xameneyi səni torpağa bastıracağıq, sona qədər mübarizə aparacağıq və s. nifrət dolu şüarları yazmaqla bildirir. Bu görüntülərdə şəhərdə qaz kəsilməsi səbəbilə insanların neft lampası almaq üçün izdiham yaratdığı aydın görünür. Vəziyyətdən cana doyan qəzəbli xalq Qırmızı Aypara Cəmiyyətinin binasını da ələ keçirib, narazı insanlar təkərlər yandıraraq yolları bağlayıb.